Səhər sentyabrın 21-i səhər getdiyin yarısı zəng gəldilər ki, bəs hərbi komissarlar, Suraxanı vankomatına çağırdılar. Getdim elə yarım saat 30-35 dəqiqə ərzində ücret avtobusa mindirdilər, apardılar Ensari hərbisi Bakı tərəfi. Getdi orada bir həftə xidmətdən sonra bir həftə xidmət elədi, bir həftə təlimlər keçdilər bizə. Birinci, üçüncü, beşinci günlər, üç gün təlim keçdi. Məncə bəs edilər o təlimlər bizə. Sonra sentyabrın 27-si döyüşə apardılar bizi. 27-si Füzuliyə çatdı, axşam vaxtları idi. Komanda gəldi ki, silahlar polunu bayrağa doldurulsun, döyüşə gedirik. Dedikləri kimi komandanı yerinə yetirdi, döyüşə getdi. 27-si, 28-si səhər saat 4-5 iradələri idi. İrəli komandası gəldi. İrəli komandasında birinci döyüşümüz elə onda oldu. Allah rəhmət eləsin komandirimizə, Mahmudov Cavid. Onun komandı qruppalara böldü bizi. Birinci, ikinci, üçüncü qruppalara. Mən ikinci qruppadaydım. Birinci qruppanın irəli getdi. Daha sonra bizə komanda gəldi ki, ikinci qrupp irəli gəlsin. Heç bir şəhid vermədi oldu, heç bir yaralı vermədi. Həmin o döyüşlərdə. Ondan sonra onun səhər günü yenə bir dənə döyüşə getdi. Bu döyüşlər, yəni bir dəqiqə, iki dəqiqə söhbət getmə, saatlarla gedən döyüşlər. Burnumuz belə qanamadı. İki döyüşdən bizim burnumuz belə qanamadan keçdi. Ayın, vallahi daha dördüydü, beşiydi, neçəsiydi. Tabor komandirimiz bayrağı sancanda snayperlə vurdular. Bir dənə onu vurdular, heç kim vurmadılar. Düzgün idarə, düzgün komanda ilə biz aparır deyə, yəni heç biri bizi vura bilmirdilər. Yəni, kim idi komandir? Mahmudov Cavid. Allah rəhmət eləsin. Kapitan Mahmudov Cavid. Daha sonra o şəhid olandan sonra bizə bizim tabor komandir, taborun qərargah rəisi bizə komandanlıq elədi. Biraz orada qalandan sonra təzədən irəli komandası gəldi. Tanklarla birlikdə hücuma keçdi. Tanklarımız bir qısa müddətdən sonra gördü ki, tanklarımızın ikisi üçü vuruldu. Bir iki tankımız qaldı. Daha tanklar irəliləmədi. Pexot irəlilədi, biz irəlilədik. İrəli gedindən sonra gördü ki, bizi mühasirə aldılar. Biz bilmirdik mühasirə alındığımızı. Elə bir bizimkilərdir. Qarşımız, solumuz, sağımız. Bizə demişdilər ki, qarşımızda da, solumuzda, sağımızda da bizimkilər narahat olun. Sonradan orada bir qarşıda dod vardı. Oranı alandan sonra biz o doda gedirdik, gəlirdik rahat şəkildə. Zabit ki, dod idi. Onların zabitdən doduydu oran. Yəni, post deyə də belə bir post deyə. Oradan 2 saat, 3 saat ərzindən sonra 4 gün, 5 gündə susu, acıq, heç nə, yeməyə heç nə yoxdur. Yəni, yağışlar vardı, palçıqlar vardı, təyinat gələ bilmirdi. Bir butulka suyu, məsəl üçün, 20 nəfər, 30 nəfər içirdi. İçmirdi, ağzımızı alırdıq, yaxalırdıq, boşaldırdıq yerə. Yəni, belə ən çətinliyimiz o idi belə. Amma ki, belə aclığa dözürdük, bir dənə susuzluğa dözmək olmadı. Bir müddətdən sonra, 2 saat, 3 saatdan sonra həmin o yerdə mühasirə aldılar bizi, başladılar sağdan, soldan, qarşıdan atmağa bizə. Biz qalmış ortada, vallanın içində qalmış da, qrupa vallanın içində qalmış da. Və komanda gəldi ki, irəli. Burada ancaq yəni hücum eləmək lazımdır. Qıraqdakılar bizi qoruyurlar, vururlar onları. Biz də irəli gedirik onlar tərəf. Elə gedəndə kino kimi idi. Belə qaçırıq, 10-cu mən idim, 10 nəfərə qaçdıq. 10-cu mən idim, elə qaçırdım, gördüm ki, əsgər yoldaşları, maxillər, zabitlər, əsgərlər bir-bir yıxılırlar belə. Yıxılır, qalxır, təzdən qaçır. Mən onun şahidi oldum. Həqiqət deyirləri, o ermənilər danışırlar, o da öz reportajlarında. Biz vururuq, onlar təzdən qaçırlar. Mən onun gözümlə gördüm. Yıxılır, təzdən qaçır. Yıxılır, təzdən qaçır. Ağayev Orxan idi, Kərpəliyev idi. Obs uşaqlarda bir həftə bir yerdə olmuşlar, çox sanat yanımda qalmadı. Elə mən də qaçdım, qaçırdım, gördüm, nəsə istiliyə gəldi. Snayperin səsi var, orada olanlar bilərlər. Onun səsi gəldi, istiliyə gəldi mənim ürək nahiyəmə. Elə ağrım olmadı, elə başladım qaçmağa. Bir müddətdən sonra gördüm, nəsə qaydasına deyildi, nəsə ağrı ucu başladı yavaş-yavaş gəlmək. Əyildim aşağı, branjletdi, qasqan falan, hamısını çıxartdım. Gördüm ki, burdan qan axır. Mən ancaq çıxış yerini görmüşəm. Və elə görsən ki, burdan girib güllər. Siz demə, burdan girib güllər, burdan çıxıb. Amma elə bunu dedim, sövdə ürəyimdən girib, mən yavaş-yavaş özümdə deyiləm, yavaş-yavaş şəhid oluram da. Biraz keçdi, Niyami var, əsgər yoldaşım, şəhid olub, Allah ona rəhmət eləsin. Sürünə-sürünə gəldi, Muradov Eminin branjetinin arxasından belə bizim çantamız var. Onu götürdü, atdı mənə, aramızda bir 15-20 metr məsafə var. Atdı, düz gəldi, qucağıma düşdü. Başladı sürünə-sürünə mənə yanına gəlmək. Heç kim gəlmədi, yarım saat 40 dəqiqə orada qaldım, heç kim gəlmədi yanına. Bir dənə bu gəldi. Ən cavanım da bəlkə də o idi, uşaqların içində. Sürünə-sürünə gəldi, sonra başladı fırlamağa, düşdü mənə yanına. Yarım metr hündürlüyündə belə səngər idi, yəni gizləmək olurdu da. Mən gizlənə bilirdim, amma o məndən qabaqdakı uşaqlar gizlənə bilmirdilər. Elə bir yerdə idilər ki, onlar tərpənə bilmirdilər.
Onlar baxış 2 saatdə, 3 saatdə çıxartdılar uşaqları. Gəldi süründü, düşdü aşağı, gəldi mənim qolumu sardı, dedi qardaşım, narahat olma. Necə gəlmiş, elə çıxdı, getdi. Prosto mən çıxa bilmirəm, mən qorxum, təzədən vurarlar mənə. Biraz keçdi, yarım saat, yəni yarım saat 40 dəqiqə keçdi, mən də çıxdım. Dedim, burada qalsam öləcəm. Bu üçün mən gedim. Qolumdan da, güllə dəydim, sonradan bildim qolumdan dəydiyini. Niyami mənim qolumu sardı, yəni bu hissəmə heç eləmədi. Getdi, heç oturduq, yağışlı hava, palçıqlı hava, nə sanitarka gələ bilir, nə həkim gələ bilir, heç bir şərait yoxdur. Biz 25-30 km yolu məsafəni. Maşınlar harada ki dayanıblar, ora qədər. Maşınlar hara ki gəlir, hara qədər ki gələ bilirlər. Ora qədər 4 yaralı idik, mən gəzə bilirdim. Əsgər yoldaşım bir nəfər topuğundan girib çıxmışdı. O gəzə bilirdi, o bizi ikisi gəzə bilmirdi. O bizi əsgər yoldaşdan səriyyəsi bir içindən aldı. Apardılar 25-30 km məsafə. 4 saat, 5 saat biz arxı yer əllədik. Sonradan bildinmi ki, hansı ərazidir o ərazi? Ərazi sonradan bildim ki, Xocavənd ərazisidir. Xocavəndin kəndinin girişidir. Füzuli Xocavənd ərazisidir. Məndə sənətdə də Füzuli Xocavənd yazılıb. Amma o vaxt, ora pis nəzərdir, hər yer eyni yerə oxşuyur. Baba. Yəni, bəzi təpələr, zatlar fərqlidir, səngəllər biraz fərqlidir. Amma mən elə yerdə oldum ki, mən ev falan görmədim. Yəni ev, tikili, belə şeylər görmədim. Gördüm, dağılmış tikililər, Cəbrayıl istiqamətində gördüm onları. Amma belə yaşayış olan yeri görmədim. Heç zaman getdi arxaya, 4 saat, 5 saat. Yüzü çox pis vəziyyətdə idi, yəni. Çoxsu yüzü şəhərdə olsun, yüzü az qalmış şəhərdə olsun. Son momentdə yəni, sanitarka gəldi, səhra bir şey deyirlər. Gəldi, o bizi götürdü, apardı. Getməyimiz də çox təhlükəli, minalanmış ərazindən getdi. Çünki palçıqlı yoluna gedə bilmirdi. Minalanmış ərazindən Allah Allah deyirdi, Allah Allah getdi ki, təki bunları aparaq da, onsuz da burada qalsa şəhərdə olacaq. Uşaqlar sağ olsun, apardılar bizi o yolundan, şükür Allah, heç olmaq. Valla, mən yaralandım, füzuli diaqnostika operasiya elədilər məni. Bir gündən sonra apardılar məni Qəbələ, bu koronavirus üçün hazırlanmış təzə tikililər var idi. Oraya apardılar, orada qaldım 2 gün. Yaxşı baxırdılar. Belə deyək, bəziləri narahatçılıq eləyə bilər, bəziləri şikayət eləyə bilər. Amma onlar, bir tərəfdən onlara da başa düşmək lazımdır. O qədər yaralı gəlirdi ki. Valla, mən qıraqdan baxırdım, üçün mənim vəziyyətim biraz daha yaxşı idi. O bizlə baxan, ağır yaralılar da var. Yəni ki, baxırdım, başlarını itirmişdilər yəni. Çox idi, dəhşət çox yaralı. Mən müharibə gedə-gedə yaralanmışdım. Oktyabrın 8-i yaralanmışdım. Yəni pis vaxtdaydı o vaxtda. Belə narahatçılıq elə də yox idi. Vəziyyət yaxşı idi, yaxşı baxırdılar. Prosto çox yerə gəzdirdilər də. Qəbələ, Göygöl, Gəncə, sonradan Bakıya. Sonra Bakıdan üçün təxsis elədilər. Bir də bir şey pis olaram ki, tez vurdular, tez yaralandım. İstədim gedim işğalanmış ərazilərimizdə iştirak edeyim mən də. Mənim də payım olsun orada. Qismət olmadı. Allah şəhidlərimizə rəhmət eləsin, elləri cənnət olsun. Uşaqların hamısı, necə deyim isə, çox mərd idilər vallahi, həqiqətən. Mən orada qorxan uşaq görmədim. Bizim bölükdə, bizim tavurda yəni, qorxan uşaq görmədim. Hamısı çox ürəkli idi, çox istəkli idi. Çoxsu sual verir ki, şəhid olmaqdan qorxurdun, şəhid olmaq istəyirdin, belə suallar verir. Orada başqa heç nə istəyə bilmirsən. Yəni, onsuz da ora getdin, orada olanlar bilərlər. Yəni, sən ölümün bir saniyə də yox, aynı içində olan bir şeydir. Yəni, mən gəlib ürəyimdən yarım saat alt hissəsindən keçibsə, o gəlib istiqamətindən ürəyimdən də dəlib keçə bilər. Yəni, şans söhbətdir orada. Narahatçılıq yox idi. Yəni, orada narahatçılıq eləyə bilmərsən, budur. Yəni, yemək gələ bilmir, hamı başa düşür. Gəlirdi biz necə? Biz ən qabaqda bizim istiqamətdə gedəndə, ən qabaqda bizim tabor idi, ikinci tabor. O istiqamətdə bizim arxamızda məsafələrlə əskərlər var idi, bölüklər, birqadalar var idi arxamızda. Oradan yemək gəlir, 2 dənə belə dəsmal tuturlar, içindən yeməklər doldururlar. Bizə gəlinə qədər oldu, gəlir quru çörəyə çatır, bir dənə konserva çatır. O da ki, 180 nəfərə o nəyə bəs edəcək. Xırda-xırda hamı bir tikə ağzına atırdı ki, hamıya çatsın.